Salam dostlar, mən Onur Rəsulov, Azfinlabdan. Bugün sizinlə Bitcoin-i analiz etməyə çalışacağıq. Bildiyimiz kimi Bitcoin-də oktyabrın zirvəsi olan təxminən 120 min dollardan təxminən bir 30%lik bir eniş var dəyərin baxımından. Və Bitcoin-də satışların əslində güclənməsinin bir neçə səbəbi var. Birincisi, makroiqtisadi nöqteyi nəzərdən yanaşsaq, federal ehtiyatların faiz dərəcəsi ilə bağlı qeyri-müəyyənliyidir. Belə ki, federal ehtiyatlar əslində bu il faiz dərəcəsini 2 dəfə aşağı saldı, amma ona baxmayaraq dollar indeksində bir yüksəliş trendi davam edir. Baxın, sentyabrın 17-sindən etibarən dollar indeksində yüksəliş trendi davam edir və biz bunu bir öncəki videomuzda da qeyd etmişdik. Higher low yarada gedir dollar indeksi və yeni bir higher low yaratdı. Böyük ehtimalla dollar indeksi yenə də yüksəlməyə davam edəcək. İndi burada sual olunur ki, dollar indeksinin yüksəlməsinin səbəbi nədir və federal ehtiyatlar hansı addım atacaq və eyni zamanda bunun Bitcoin-ə nə aidiyyəti var? Bildiyimiz kimi dostlar, ümumiyyətlə istər səhəm bazarı olsun, istər Bitcoin kripto bazarı olsun, bazarda likvidlik artdığı zaman onlara müsbət təsir edir. Yəni bazarda pul kütləsi, xüsusilə dollar artdığı zaman və yaxud da dollar ucuzlaşdığı zaman həm kriptolara müsbət təsir edir, həm deyək qızıl kimi əmtələrə və həmçinin də səhəm bazarına müsbət təsir edir. Amma dolların bahalaşması sanki bu belə deyək, onlarda olan yüksəliş trendinə neqativ təsir edir. Bu baxımdan birinci baxırıq ki, dollarda bir yüksəliş trendi var. Bəs federal ehtiyatlar bu yüksəlişi dayandıracaqmı? Növbəti dəfə aqressiv faizi endirəcəkmi? Ona baxsaq, bildiyimiz kimi son olaraq Amerikada əmək bazarı ilə bağlı açıqlanan datalara baxsaq, təxminən 45 gün hökumət bağlı olduğuna görə biz əmək bazarı ilə bağlı məlumatlar əldə edə bilmirdik. Hardasa 2 aya yaxın o məlumatlara əldə edə bilmədik. Amma son olaraq hökumət açılandan sonra artıq əmək bazarında gördük ki, Amerikada ümumi işsizlik səviyyəsində artım olub. 4,4%-ə yüksəlib. Amma qeyri-kənd təsərrüfatı sahəsində olan iş yerlərinin sayında, yəni non-farm payrolls-da gözləntilən dəfələrlə təxminən 219 minə yaxın yeni iş yeri açılmışdı ki, bu da kifayət qədər yüksək bir rəqəm idi, yəni proqnoz edilənlə müqayisədə. Yəni əmək bazarında əslində datalar miksitdir, amma yenə də ümumi işsizlik səviyyəsində təxminən 6-7 aydır ki, bir artım var. 4,3-ün üzərində qalır işsizlik səviyyəsi. Bu federal ehtiyatlar üçün bir problemdir. Çünki bildiyimiz kimi federal ehtiyatların iki əsas funksiyası var. Bir, məşğulluğu, yəni artırmaq və ya da işsizliyi azaltmaq, ən az 4%-in altında saxlamaq hədəf olaraq və digər tərəfdən də inflyasiya, price stability dediyimiz inflyasiyanı nəzarətdə saxlamaq. Əmək bazarında əslində baxırıq ki, vəziyyət o qədər də müsbət deyil. Fed faizi aşağı sala bilər ki, likvidliyi artsın, biznesə daha münbit şərait yaratmış olsun, belə deyək də iqtisadi böyüməyə nail ola bilsinlər, yeni iş yerləri aça bilsinlər. Bu baxımdan Fed faizi endirə bilər. Amma digər tərəfdən inflyasiya ilə bağlı da biz dataları ala bilmədiyimizə görə hələ ki qeyri-müəyyənlik var orada. İnflyasiya son olaraq 3% açıqlanmışdı. İndi hökumət bağlı olduğuna görə qeyd etdiyim kimi inflyasiya məlumatlarını əldə edə bilmədik. İnflyasiya da son olaraq 3% açıqlanmışdı. Amma federal ehtiyatlar mən şəxsən müşahidə edirəm ki, bu məsələdə çox ehtiyatlı davranır. Çünki Trumpın tariflərinin uzun vədədə inflyasiya yaradacağını düşünürlər və tədricən inflyasiyada bir artım müşahidə olunur. İndi inflyasiya artarsa, federal ehtiyatların faizi endirmə ehtimalı azalmış olur. Fed faizi endirməyəcəksə, təbii ki, bu da dollarda tədricən yüksəlişə səbəb olur ki, bunu da gördüyüm kimi makro traderlər bəlkə də artıq müşahidə edirlər və ondan dolayı aşağıdan dolları tədricən yığırlar, alırlar. Yəni makroiqtisadi göstəricilər baxımından Fedin faiz dərəcəsi ilə bağlı böyük bir qeyri-müəyyənlik var və dolların yüksəlməsi, bazardan likvidliyin bir mənada çəkilməsi, dollara axması, həm də kripto bazarına neqativ təsiri və xüsusilə Bitcoin və həmçinin də Amerikan səhm bazarına da təbii ki, bu neqativ təsiri. Və təbii dolların bahalaşmasının bir digər səbəbi də Amerikada istiqrazların faiz gəlirinin 4%-in üzərində olmasıdır. Digər ölkələrlə, inkişaf etmiş ölkələrlə müqayisədə kifayət qədər yüksəkdir. Məsələn, Almaniyanın 10 illik məsələ istiqrazlarına baxırsınız, orada 2%, təxminən 2,49 ətrafındadır faizlər. Amerikada 4-20 ətrafındadır. Belə olan təbii ki, investorlar daha az riskli olan, hətta sıfıra yaxın riskli olan Amerikan istiqraz bazarına yönəlmiş olurlar. Treasury'lərə yatırım etmiş olurlar ki, bu da dollara tələbi artırır dolayı yolla. Və bütün bunları nəzər saldıqda kriptoda olan eniş bir mənada əslində bu təsirlərdən də qaynaqlana bilər. Amma texniki analiz nöqteyi nəzərindən
Deməli, Bitcoin bu ayın ən dip səviyyəsi olan 85.447 dollar səviyyəsini test edib. Əslində bu bazarda güclü satıcıların olduğunu göstərir və əgər kripto ola bilsin ki, Bitcoin 97 min dollara qədər bu səviyyəyə qədər korreksiya etsin, amma Bitcoinin yüksəliş trendinə keçməsi üçün ən azından belə deyək, bu ay üçün 115 min dollar səviyyəsini qırıb onun üzərinə bağlanması lazımdır. Nə qədər ki, bu səviyyənin altındadır, 115 min 819 dollar səviyyəsinin altındadır. Bu bazarda güclü satıcıların olduğunu göstərir və hal-hazırda belə deyək, kriptoda aşağı yönlü enişlər davam edə bilər deyə düşünürəm. Təbii bir yuxarı korreksiya olaraq 97 min dollar səviyyəsini test edə bilər, amma ümumən diqqət etirsəniz, trend baxımından da birinci deməli oktyabrda lower high düşdü, bir də düşdü lower high, yəni bunu bilirik, yəni trendin belə deyək də eniş trendinin forması necə olur deyək. Aha, getirin lower high, bir dənə lower high, bir dənə də lower high və yenidən, indi ola bilsin dediyim kimi 97 min dollar səviyyəsinə qədər test edə bilər, amma mən yenidən Bitcoin-də bir aşağı yönlü eniş gözləyirəm. Dostlar, Bitcoin ilə bağlı belə, ümid edirəm faydalı olmuşdur. Sağ olun.